bir sıra müqəddiməyə ehtiyac var ağamızın zuhurun üçün. Və onlardan ən mühim odur ki, biz imamı tanıya bilək. Hədis varımızda buyurur ki, Mən matə və ləm yərif imamı zamanihi, matə mitətən cahiliyyə. Hər kəs öz imamını tanımadan bu dünyadan köçərsə, elə bir cahiliyyət dövründə dünyadan keçmiş kimidir. Yəni, imamı tanımaq belə bir əhəmiyyətli məsələdir. Əgər bir nəfər imamını tanımasa, elə bir cahil kimi, yəni cahiliyyət dövründə küfrlə dünyadan köçmüş kimidir. Əlbəttə bu tanımağın müxtəlif mərhələləri var. Biz gələk diqqət eləyək bir məsələdə. Əvvəldə, sözümün əvvəlində qeyd edildim ki, aləm imamın, yəni belə bir xilasçarın intizarındadır. Yəni, aləm bilir ki, belə bir xilasçar var və bütün qövmlərdə bu vəədə olunmuşdur. Amma hamı imamı tanıya bilibmi? Hamı öz imamının mislaqı ilə, nümunəsi ilə dəqiq tanıya bilibmi? Biz görürük firqələrdə, məzhəblərdə, elə İslam ümumətinin içərisində olan bütün məzhəblərdə biz görürük ki, xilasçar anlayışı var. Hamı xilasçarın intizarındadır. Amma hamı xilasçarı tanıya bilibmi? Hamı bilirmi ki, onun yolunu gözlədiyi kəs kimdir? Əlbəttə, bu bizə də aiddir, əziz izləyicilər, əziz bacılar, əziz qardaşlar. Bu bizə də aiddir bu məsələ. Biz də imamımızı tanıya bilmişikmi layiqincə, dəyərləndirə bilmişikmi? Əlbəttə, tanımaq müxtəlif şəkildə ola bilər. Bir tanımaq budur ki, yəni biz bir addım qabaqdayıq başqalarından ki, biz bilirik imamımız kimdir, adı nədir, atasının adı nədir, hansı sülalədəndir, hansı pak sülalədəndir, neçəncə ilə dünyaya gəlib, kiçik qeybət dövrü falan qədər olub, böyük qeybət dövründə hal-hazırda yaşayırıq. Bu şəkildə biz imamımızı tanıyırıq. Bəzi rəvayətlər eşitmişik imamımızdan. Bəzi kitablar mümkün də oxumuş olaq. Bu həddə biz imamımızı tanıyırıq. Amma bu kifayət deyil. Əgər biz imamımızı kifayət qədər tanımasaq, elə bu zuhurun açarlarından biridir imamımızı düzgün doğru tanımaq. Və o pak sülaləni tanımaq. Ki imam özünü o pak sülalə ilə tanıdacaq. İmam Hüseyn əleyhissalam özünü tanıdacaq. İnşallah biz o nidaları eşidək ki imamımız Kəbəyə sökənərək özünü təqdim edir aləmə ki, ələ, ya əhləl aləm, innə cəddiyəl Hüseyn səhəbuhu udvanən və yaxud tərəhuhu udvanən, uryanən. Bu şəkildə imam özünü təqdim edir ki, İmam Hüseyn əleyhissalamına təqdim edir özünü ki, mənim cəddim İmam Hüseyn əleyhissalamdır. Biz gələk bu pak sülaləni tanıyaq, İmam Hüseyn əleyhissalamı tanıyaq. Və eləcə də imamın özünü tanıyaq, şəxsiyyətini tanıyaq və yolunu tanıyaq ən əsası. Yəni, burada tanımağın ən yüksək mərtəbəsi onun yolunu tanımaq və o yolda qədəm qoymaqdır. Əks halda adını bilmək, özünü, şəxsiyyətini, tarixi şəxsiyyətini bilmək kifayət eləmir.